Bir neçə gündür sosial şəbəkələrdə Novruz bayramı ərəfəsinin şəhərlər arası gediş-gəlişin dayandırılacağı ilə bağlı məlumatlar yayılmışdı. Günün birinci yarısında isə bəzi saytlarda Nazirlər Kabinetinin ötən il Bakıya giriş-çıxışa qoyulan məhdudiyyət qərarı yeni qadağalar kimi paylaşılmışdı. Bugün Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlar siyasında rayon yollarının bağlanması ilə bağlı müddə yoxdur. Bugünkü qərarlara əsasən Azərbaycanda xüsusi karantin rejiminin müddəti 1 iyun saat 06:00-a dək uzadılıb. Martın 20-si saat 00-dan martın 29-u saat 06:00-a dək Azərbaycan ərazisində ictimai nəqliyyatın hərəkəti dayandırılacaq. Həmçinin aprel və may aylarında ictimai nəqliyyat qrafiklə işləyəcək. Qeyd edək ki, Prezidentin köməkçisi Şahmar Mövsümov da bugün brifingdə 9 günlük bayram tətilində yalnız ictimai nəqliyyat və karantin rejiminin uzadılması ilə bağlı qərar verildiyini bildirib.